Söz verilir Elşad Abbasova Embavut şirkətinin baş direktoru Masallı şəhəri. Möhtərəm cənab prezident, hörmətli konfrans iştirakçıları. Cənab prezident, sizin ölkədə sahibkarlıq mühitinin daha da yaxşılaşdırılması istiqamətində həyata keçirdiyiniz uğurlu siyasət və verdiyiniz uzaqgörən qərarlar hər zaman biz sahibkarlara kömək olmuş və bizə fəaliyyətimizi daha da genişləndirməyə şərait yaratmışdır. Bizə göstərdiyiniz hər tərəfli diqqət və qayğıya görə sizə dərin təşəkkürümüzü bildirirəm. Möhtərəm cənab prezident, sizin sənayeləşdirmə siyasətinizin nəticəsidir ki, son illər ölkəmizin iqtisadiyyatının müxtəlif sahələrində yeni istehsal müəssisələri istifadəyə verilmişdir. 1996-cı ildə Masallı rayonunda yaradılmış şirkətimiz sizin dəstəyinizlə ildən ilə inkişaf etmiş və öz istehsal gücünü artırmışdır. Şirkətimiz tərəfində müxtəlif ofis və məişət mebelləri, həmçinin mebel sənayesi üçün yarım fabrikat məhsullar istehsal edir. Ümumilikdə müəssisəmizin yaradılmasına və inkişaf etdirilməsinə 80 milyon manat investisiya qoyulmuşdur. Hazırda Azərbaycanda 135 brend mağazamız fəaliyyət göstərir və istehsal olunan məhsullarımız Embavut, Madeira və İdeal Design markaları adında satışa həyata keçirilir. Sizin ölkədə qeyri-neft məhsullarının ixracının stimullaşdırılması istiqamətində verdiyiniz tapşırıqlar, bütün sahibkarları olduğu kimi bizi də ixracla bağlı yeni hədəflər qoymağa ruhlandırır. İcazənizlə qeyd edim ki, şirkətimiz məhsul istehsalı üçün lazım olan xam malı MDB və digər ölkələrdən alır. Bu baxımdan məhsulların maya dəyərinin aşağı salınması, rəqabətə qabiliyyətliyinin gücləndirilməsi və istehsalımızın genişləndirilməsi, həmçinin Rusiya, Qazaxıstan və Orta Asiya ölkələrinə ixrac imkanlarının artırılması üçün həmin xam mal və məhsulların üzrə gömrük rüsumlarından azad olunmasını məqsədə uyğun olardı. Dövlətimizin sahibkarlara göstərdiyi maddi və mənəvi dəstək bizə fəaliyyətimizdə hər zaman böyük kömək olmuşdur. Bu dəstək mexanizmlərindən biri kimi də şirkətimizə İqtisadiyyat Nazirliyinin sahibkarlığa kömək milli fondu tərəfindən 3.2 milyon manat yüzəşli kredit verilmişdir. Bu maliyyə dəstəyi ilə müəssisəmizdə yeni avadanlıqların və müasir texnologiyaların tətbiqinə imkan yaranmış, istehsal gücümüz və rəqabətə qabiliyyətliyimiz artmış, daha keyfiyyətli məhsul istehsal etməyə səbəb olmuşdur. Bugün şirkətimizdə 2000 ədəd işçi çalışır. Təkcə son il, 3 ildə müəssisəmiz tərəfindən dövlət büdcəsinə 25 milyon manat məbləğində vergilər və sosial ödənişlər həyata keçirilmişdir. Cənab prezident, sizin sahibkarlara verdiyiniz hər tərəfli diqqət və qayğı bizi işimizdə daha da böyük məsuliyyətə, həvəslə və peşəkarlıqla yanaşmağa ruhlandırır. Hələ 2004-cü ildə yenidən qurulmuş müəssisəmizdə olduğunuz zaman verdiyiniz tapşırıq və tövsiyələr bu gün də öz aktuallığını qoruyub saxlayır və bizim hədəflərimizin əsasını təşkil edir. Bir daha bizə göstərdiyiniz hər tərəfli dəstəyə görə sizə bütün sahibkarlar adından dərin minnətdarlığımızı bildirirəm. Təşəkkür edirəm.